pulun müasir dövrdəki əhəmiyyətini heç kim inkar etmir. Bir çoxları iddia edir ki, pulun çox olması insanın daha da xoşbəxt olmasına səbəb olur. Elə biz də öz xoşbəxtliyimizi artırmaq üçün daha çox pul qazanmaq və xərcləmək istəyirik. Məşhur mağazalardakı paltarlara, iynəklərə sahib olmaq bir çoxlarının, ələxsus da qadınların ən məşhur hobbilərindən hesab olunur. Digər tərəfdən araşdırmaların nəticələrinə əsaslanıb demək olar ki, təməl ehtiyaclarını qarşılaya bilən, kənara yaxşı miqdarda pul qoymağı bacaran insanlarla milyarderlər arasında xoşbəxtlik baxımından hardasa fərq yoxdur. Çünki pul xoşbəxtlik gətirir, ancaq doğru xərclədikdə. Bəs ümumiyyətlə pul qazanmaq yoxsa xərcləmək daha çətindir. Hansı məqamda daha diqqətli olmalıyıq, pul qazanarkən yoxsa xərcləyərkən? Pul kisənizə hər gün 24 saat ərzində təsir edən düşmən reklamdır. Bu reklamla sən buna layiqsən prinsipinə əsaslanaraq al təklifi verməklə ürəyin ən yaralı yerinə toxunurlar. Siz də xilas olmaq ümidi ilə alırsınız, lakin nə xilas yolu görünür, nə də pul tapılır. Pulun idarə edilməsi böyük bir elmdir. Amerikanın məşhur psixologu Alan Fromm qeyd edib ki, xərcləmək bacarığı istəklərimizi nəzarət altında saxlamaq bacarığımızı əks etdirir. Bu bacarığa isə uşaq vaxtı yiyələmək lazımdır. Bəs pulu daha çox nəyə xərcləyirik? Əslində bu sualla bağlı konkret bir araşdırma nəticəsi olmasa da, ümumi tendensiya bəzi həqiqətləri ortaya qoyur. Məsələn, qadınlar daha çox pulu makiyaj, ayaqqabı, geyimə xərclədiyi halda, kişilər müxtəlif tütün məmulatları, içki, şans oyunları və avtomobilə xərcləməyə üstün tuturlar. İnvestisiyalarını artırmaq, pullarına pul qatmaq üçün yeni layihələrə meyil edirlər. Yəni, onlar pulu həm də bir vasitə kimi görürlər. Anlaşılan odur ki, pul qazanmaq bacarıq qabiliyyətdirsə, pul xərcləmək elm hesab olunur. Elmli olaq ki, gələcəyimiz təminatlı olsun.